Abşeron rayonunda 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il bayramı münasibətilə silsilə tədbirlər keçirilir. Belə tədbirlərdən biri də Mehdiabad qəsəbə 2 nömrəli tam orta məktəbdə təşkil edilib. Əvvəlcə, Şaxta Baba sinif otaqlarında azyaşlılara öz təbriklərini çatdırdı və hədiyələrini onlara bir-bir təqdim etdi. Keçirilən bayram şənliyində çıxış edən Sözügedən Təhsil Müəssisəsinin rəhbəri Vüsal Süleymanov hər kəsi Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və Yeni il münasibəti ilə təbrik edib. Qeyd olunub ki, 31 dekabr tarixi Azərbaycan millətinin Ümumdünya Birlik günüdür. Bu bayram ayrı-ayrı ölkələrdə yaşayan azərbaycanlılarla əlaqə qurmaq, onlar arasında birlik və həmrəylik yaratmaq işində mühüm rol oynayır və dünyanın 70-dən çox ölkəsində yaşayan azərbaycanlılar tərəfindən qeyd edilir. Ümummilli lider Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev hazırda Ulu Öndərin bu estafetini də uğurla davam etdirir. Hazırda dövlətimizin başçısının gördüyü işlər, həyata keçirilən siyasət Azərbaycan həqiqətlərinin bütün dünyaya çatdırılmasında mühüm rol oynayır. Bayram tədbirində digər çıxış edənlər iştirakçıları əlamətdar bayramlar münasibəti ilə təbrik edib, onlara xoşbəxtlik və firavan həyat arzulayıblar. Tədbir şagirdlərin söylədikləri şeir və rəqslərlə başa çatıb. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.